Hər vaxtınız xeyir. Biz sizlə operativ qərargahın deməli qərarı ilə göstərişi ilə növbəti dəfə briefing keçiririk. Ona görə ki, prinsip ondan ibarətdir ki, ictimaiyyət, kütləvi informasiya vasitələri görülən işlərlə bağlı maksimum məlumatlandırılmalıdır. İndiyə qədər bu iş yəni kifayət qədər ciddi şəkildə aparılıb. Martın 31-dən saat 00-dan artıq koronavirusla infeksiyanın yayılmasının qarşısını almaq tədbirləri növbəti mərhələyə keçib. Bu mərhələdə daha çox məhdudiyyətlər tətbiq olunub, yəni adamların küçəyə çıxmasına qadağa qoyulub və xüsusi həyati əhəmiyyətli orqanlar istisna olmaqla yerdə qalan vətəndaşların ciddi şəkildə, maksimum şəkildə özünü təcridi üçün şərait yaradılıb. Bu qərarın məqsədi ondan ibarətdir ki, vətəndaşların maksimum təhlükəsizliyi təmin olunsun və eyni zamanda paralel olaraq ölkədə, ölkənin ərzaq təminatı və digər həyat təminatı əhəmiyyəti olan orqanların, qurumların işi maksimum təmin olunsun. Bu bir sənəd artıq həmin gün qəbul olunub. Bu sənədin baza prinsipi ondan ibarətdir ki, maksimum aydınlıq olsun, qoyulmuş qaydalar, qadağalar və icazələr ikili yozulmasın. Bundan əlavə artıq 31-dən indiyə qədər keçmiş 3 gün ərzində vəziyyət necədir? Xüsusi karantin rejiminə son əlavələrdən sonra qadağaların bir qədər də sərtləşdirilməsindən sonra situasiya necədir? Sağlamlıq vəziyyəti necədir? İnfeksiyanın yayılması və onunla mübarizənin vəziyyəti necədir? Nəqliyyatın işinin vəziyyəti necədir? Və bir də bilirsiniz ki, xüsusi karantin rejiminə nəzarət etmək, onun normalarına, tətbiqini tənzimləmək və buna nəzarət etmək Daxili İşlər Nazirliyinə tapşırıb. Ona görə də bugünkü briefingimizdə Daxili İşlər Nazirliyinin İctimai Təhlükəsizlik Baş İctimai Təhlükəsizlik İdarəsinin rəis müavini Polkovnik Əziz Baqışev, Təbibin Şöbə Müdürü Yaqut Qarayeva və Bakı Nəqliyyat Agentliyinin İdarə Heyətinin sədri Vüsal Kərimlidir və xahiş edirəm bir-bir bəlkə biz söz verək, deməli həmkarlarımız bugünkü vəziyyətə aydınlıq gətirsinlər. Amma bununla belə mən onlara söz verməmişdən əvvəl diqqətinizə çatdırmaq istəyirəm ki, son məlumata görə bu gün hələ gün davam eləyir, yəni ki, bu məlumatlar gün ərzində dəyişə bilər. Hazırda indiyə qədər olan xəstələrə bu gün bu saata olan deməli əlavə 41 nəfərdir, 41 nəfər yoluxma var. Onlardan 8 nəfərin vəziyyəti ağırdır, 11 nəfərin vəziyyəti orta ağırdır, yerdə qalanların isə vəziyyəti stabildir. Yəni bu rəqəm son rəqəm deyil, yəni bu saata olan rəqəmdir, bundan sonra vəziyyət dəyişə bilər. Ona görə də artıq detallı şəkildə, təfərrüatlı şəkildə təbii ki, infeksiyanın yayılması və onunla mübarizə ilə bağlı bugünə olan vəziyyət necədir? Bu barədə danışmaq üçün sözü təbibin şöbə müdürü Yaqut xanıma verirəm. Buyurun, Yaqut xanım. Salam, hamını salamlayıram. Yəni artıq deyildiyi kimi bugünə 41 yeni yoluxmamız qeydə alınıb. Bilirsiniz, dünən də 61 nəfərin yoluxmasını biz elan etmişdik. Artıq son günlər biz bu barədə çox danışırıq ki, bütün respublikamızın bütün ərazilərində və bütün bölgələrimizdə virusun aşkarlanması qeyd olunur və siz görürsünüz ki, rəqəmlər balaca deyil, böyük rəqəmlərimiz qeyd olunur. 60, 40 və s. Əvvəllər bu 10-20 bu civarlarda olurdu. Xüsusən qeyd etmək istəyirəm ki, bizim indi bütün bölgələrdə testlərimiz aparılır. Yəni məqsədimiz odur ki, yoluxan insanları tez aşkarlayaq və onları izolyasiya eləyək, onların ətrafındakı insanları yoxlayıb izolyasiya edək. Yəni məqsədyönlü şəkildə aparılır bu. Yəni hər kəs bilməlidir ki,
əvvəl də elan etdiyimiz kimi, artıq Respublika ərazisində insanlar arasında bu xəstəlik yoluxur, yəni yoluxma var. Bugünkü gündə biz sadəcə xaricdən gəlmə, import olunan hadisələrdən danışmırıq, ölkə ərazisində yayılmalardan danışırıq və xüsusən qeyd etmək istəyirəm ki, bu hadisələrlə mübarizədə ən əsas mübarizə yolu karantin yoludur, özünü izolyasiya etmək yoludur. Yəni bunun daha effektiv, asan yol, başqa bir yolu yoxdur. Necə ki biz təkrarlayırıq, bunun nə xüsusi peyvəndi yoxdur, ya da nə xüsusi bir profilaktik dərmanı yoxdur ki, biz deyək ki, bunu içib bu xəstəlikdən qorunma olar. Ona görə də yenidən biz təkrarlayırıq. Bu xəstəlikdən qorunmanın hal-hazırda bütün bölgələrimizdə, bütün ölkəmizin ərazisində qorunma yolu hər bir vətəndaşın yəni özünü şuurlu olaraq izolyasiya etməsidir. Təşəkkür edirəm Yağıt xanım. İndi əziz Bağışev, zəhmət olmasa siz yəni ki, ötən 3 gün ərzində ölkədə xüsusi karantin rejiminə necə əməl olunub və vəziyyət necədir? Hər birinizə salamlayıram, hər vaxtınız xeyir. Deməli, karantin, xüsusi karantin rejimi tətbiq olunduğu andan bugünə qədər polis orqanlarının əməkdaşları gücləndirilmiş iş rejimində çalışırlar və üzərlərinə düşən vəzifələri yerinə yetirirlər. Lakin görülmüş bütün səylərə baxmayaraq, ara sıra bəzi vətəndaşlar bu karantin rejimi tədbirlərini pozmağa cəhd göstərirlər, müəyyən edilmiş qaydalara riayət etmirlər. Son statistika görə elə sonuncu bugün ərzində karantin tədbirlərini pozaraq fəaliyyətləri dayandırıldığı halda işləməyə cəhd göstərdiklərinə görə 41 obyekt aşkar edilmişdir. Həmin ictimai yaşa obyektlərinin sahiblərindən bir nəfər inzibati qaydada həbs olunmuş, 40 nəfər inzibati qaydada cərimə tətbiq edilmişdir. Eyni zamanda Respublikanın şəhər rayon polis postlarında da Respublikanın şəhər rayonlarının ərazilərində təşkil edilmiş polis postlarından keçməyə, eləcə də onun ətrafından olan kənar yollardan keçərək həmin rayon şəhərlərin ərazisindən daxil olmağa cəhd göstərdiklərinə görə 12 nəfər inzibati qaydada həbs edilmiş, 1243 nəfərə inzibati cərimə tətbiq edilmişdir. Bu, bugünə olan statistik məlumatlardır. Vətəndaşlarımızdan xahiş edərdik ki, karantin rejiminə ciddi riayət etsinlər, özlərini təcrid etsinlər, tətbiq olunmuş qaydalara riayət etsinlər. Təşəkkür edirəm, əziz müəllim. Buyurun, Vüsal müəllim. Vüsal Kərimdir. Bir daha xoş gördük. Bilirsiniz ki, Nazirlər Kabinetinin yanında operativ qərargahın qərarı ilə 31 mart tarixindən gecə saat 10-dan etibarən metro daşımaları, metroda sərnişin daşımaları fəaliyyəti dayandırılmışdır və bu istiqamətdə bu günləri ictimai nəqliyyat əsasən yerüstü nəqliyyat vasitələri ilə avtobuslarla aparılmaqdadır. Ümumilikdə ictimaiyyətin diqqətinə bir məsələni, eyni zamanda media mənsublarının diqqətinə bir məsələni çatdırmaq istəyərdim ki, bu normal günlərdə və adi günlərdə aparılan ictimai nəqliyyat daşımaları deyil, bu xüsusi karantin rejimində aparılan ictimai nəqliyyat daşımalarıdır. Və ümumilikdə dünya təcrübəsində də, beynəlxalq təcrübədə də bu istiqamətlərdə ictimai nəqliyyatda müəyyən məhdudiyyətlər tətbiq edilmişdir. Hətta yerüstü nəqliyyat vasitələrində də məhdudiyyətlər tətbiq edilmişdir. Bəzi ölkələrdə 2 saat, bəzi ölkələrdə tam ləğv edilmişdir. Bizim ölkə rəhbərliyinin və hökumətin humanist yanaşmasında və ümumilikdə bu günlərə həyatı zəruri olan fəaliyyət sahələrində insanlarda təchizat zəncirində qırılmalar olmaması üçün biz ictimai nəqliyyata əsasən bu sahələrdə işləyən vətəndaşlarımız üçün belə deyək xidmət edirik.
Ümumilikdə görülmüş işlərlə əlaqədar bundan daha əvvəllərdə məlumatlar verilib. Ayın 27-si tarixindən, deməli fevralın tarixindən bütün avtobuslarda dezinfeksiya işlərinə başlanılması, sürücülərin maska və əlcəklə təmin olması. Bilirsiniz ki, ictimai nəqliyyat sadəcə dövlət avtobusunu, dövlətə məxsus nəqliyyat vasitələrinə aid deyil. Eyni zamanda 30-a yaxın daşıyıcıdır ki, var. Bunlarla da profilaktik işlər aparılır, daimi işlər aparılır və 1 aprel tarixinə olan və bizim özümüzün də şəxsən idarə heyətinin üzvləri və əməkdaşlarımızın da nəzarət etdiyində müəyyən sıxlıqlar yaranmışdı. Amma bu sıxlıqlar vətəndaşların daha əvvəl dediyimiz istiqamətlər üzrə tələbatın avtobusların olmamasından deyil, vətəndaşlar özləri üçün rahatlıq istiqamətində atdıqları addımlardan, vətəndaş deməyə biz sərnişinlərimizi deyək. Yəni biz məlum və marifləndirmə etdik ki, normal marşrut xəttləri fəaliyyət göstərəcək və gündəlik öz həyatlarında normal marşrut xəttlərindən istifadə edən vətəndaşlarımız artıq metro ekspres xəttləri üzərindən istifadə edilən avtobuslara yönəlib. Bunun göstəricisi 31 tarixində əgərləri biz ümumilikdə ekspres xəttlərlə təxmini olaraq daşıma etmişdirsə 11.000-ə yaxın ümumi ekspres xətlərindən dünənki bir tarixində bu artıq 27.000-ə yaxın bir daşıma həyata keçirildi. Bildirmək istərdi ki, avtobus cəhətdən bizdə hər hansı bir çatışmamazlıq yoxdur. Sadəcə olaraq yenə deyirəm, media mənsublarını da buna çağırıram. Dövlətin apardığı tədbirlərlə həmrəy olmağa. Çünki indi pis, orta, yaxşı yoxdur. İndi millətimiz var, bayrağımız var, dövlətimiz var və vətəndaşımız var. Aparılan tədbirlərdə bizlə həmrəy olub, vətəndaşları maarifləndirmə istiqamətində daha çox istiqamət götürmək məncə bir həmrəylik nümunəsi olar. Ümumilikdə dünənləri saat 7 ilə 10 arası ekspres xətlər üzrə 95 avtobusla deməli 21.000 sərnişin daşınıb. 4600-ə yaxın da özəl daşıyıcılar tərəfindən daşınıb. Saat 5 ilə 8 arası da 24.000-ə yaxın daşıma həyata keçirilib. Hər bir ekspres xəttdə də əlavə olaraq 85 ədəd ehtiyat avtobusları var ki, bu avtobuslarda fövqəl vəziyyətlər və yaxud da ki, çox sıxılış olduğu vəziyyətlərdə bu avtobusları demək olar təhkim edirik. Qısacası bu qədər, bu istiqamətdə də davam edəcək işləməyə, fəaliyyət göstərməyə, amma buradan bir daha çağırış edirəm ki, dünən biz özümüz də belə deyək, Koroğlu Nəqliyyat Mübadilə Mərkəzində monitoring aparırdıq, bizim suallarımız da olurdu, vətəndaşlarımızdan da ünsiyyətə keçirdi, sual verdi ki, yəni oğlumu görmək istəyirəm və yaxud da ki, harasa gedirəm, bunu açıq demək lazımdır. Bu sadəcə bir yanaşmanı biz dəyişməliyik. Bu günləri həkimlərimiz var, bizim gizli qəhrəmanlarımız var, hansı ki, çox böyük səy göstərirlər, çox böyük vətənbərvərlik nümunəsi göstərirlər. Hər şeyə baxmayaraq bunlar orada işləyirlər və vəziyyətə ağır olanların və normal olanların həyatlarını xilas etməyə çalışırlar. Apardığımız daşıma əməliyyatları zamanı əsas faktorlardan biri də, bilirsiniz, mən biraz geniş danışacağım, çünki nəqliyyat hissəsi çox həssas hissədir. Bugün şəhərin əsas, demək olar, gəzən ayaqları nəqliyyatdır. Bu günləri avtobus var deyə, avtobus xəttə çıxmalı deyə bir şey yoxdur. Necə ki, nəqliyyat canlı orqanizmdir. İnsanların davranışları da canlıdır. İnsanlar bugün davranışlarını dəyişdiyi zaman hər gün eyni marşruttan AB nöqtəsinə getdiyində hesablamalar fərqli olur. Səhər gəlib fərqli istiqamətə gedəndə hesablamalar fərqli olur. Biz bütün bu daşımaları kütlə əsasında edirik. Bu kütlənin 5-10% haradasa narazı qala bilərsə, bizsin əsas o kütlənin düzgün yerindən yerinə təyin olunub daşınmasıdır. Bundan başqa, avtobusların hər gün xəttə çıxması üçün qarajlarda 24 saat işləyən insanlarımız var, çilingərimiz var, ustası var. Çünki bu avtobuslar xəttlərə çıxdığı zaman texniki cəhətdən saz olmalıdır.
Bugünə şükür olsun ki, dünən apardığımız daşmalar nəticəsində yol nəqliyyat hadisələri baş vermədi. Vətəndaşlarımızın hər hansı bir xəsarət alması baş vermədi. Biz bunları nəyə görə edirik? Çünki orada olunan hər hansı bir hadisə bugün tələbat olan həkimlərimizə qarşı əlavə yüklərin artması deməkdir. Onlar virusla mübarizəni saxlayıb fərqli istiqamətə vaxtları gedəcək. Bildiyim qədərilə, yəni biz bunlara da çalışmalıyıq. Ona görə fikirləşirəm ki, buradakı əsas məqamlardan biri vətəndaşlarımızın şəxsi izolyasiya, təcrid, özünü təcrid etmə qanunlarına çox ciddi əməl etməlidirlər. Bir şey də nəzərinizə çatdırım ki, bilirsiniz ki, keçən 2016-cı ilin bu aylarında, bu günlərində aprel döyüşləri olmuşdu və biz alnı açıq o döyüşləri zəfərlə, qələbə ilə qalib gəlmişdi. Oradakı ön cəbhədə olan bizim əskərlərimizdir, burada ön cəbhədə olan bizim həkimlərimizdir və eyni zamanda sizlərə, vətəndaşlarımıza xidmət edən bütün qərargahın üzvləri və digər operativ qruplardır. Bütün dövlətin, demək olar ki, bütün həm istər maliyyə institutları, istər digər infrastruktur institutları hər biri hazır ol vəziyyətində vətəndaşlarımıza xidmət etmək içindir. Burada vətəndaş borcumuzda işimiz olmadan, məsuliyyətli olmaq, bir səbəb olmadan evdən çıxmağı özümüzə bir qanun eləməli. Biz hal-hazırda bütün dünyada, bu elə bir dünya yoxdur ki, bunun bir belə deyə, reseptini tapsın, həll yolunu tapsın. Heç bir sahə buna hazır olmayıb indiyə qədər. İstər səhiyyəsi, istər nəqliyyatı, istər digərləri. Çünki belə bir force major hadisə uzun illərdən demək olar ki, olmayıb indiyə qədər belə bir hadisə. Bunu həm maliyyə cəhətdən, beynəlxalq maliyyə institutlarda deyir, iqtisadi cəhətdən ola biləcək ziyanları. Eyni zamanda səhiyyə, Ümumdünya Səhiyyə Təşkilatı da bunu artıq bir neçə dəfədə ki, təkrarlayıb. Onun buradakı mənim məqsədim bu günləri yenə də nəinki mənim ölkəmizin, hökumətimizin, dövlətimizin məqsədi vətəndaşı maksimum bu təhlükədən qorumaqdır. Bunun da yeganə bu günləri dünyada bilinən tək yolu belə deyə özünü təcriddir. Suallar olacaqsa buyurun, hazır olun. Çox sağ olun Vüsal müəllim. İndi keçək suallara. Kimin sualı var? Buyurun. Report İnformasiya Agentliyi Samir Abdullayeva. Mənim iki sualım olacaq. Birinci sualım Əziz müəllimədir, ikinci sualım İbrahim müəllimə. Əziz müəllim, deməli bu vətəndaşların evdən çıxmasına 24 saat qadağa var ki, ancaq müəyyən istisna hallarda çölə çıxmağa icazə var. Əgər insan çıxırsa və yalandan deyə bilər ki, mən məsəl üçün falan marketdə satıcı işləyirəm və yaxud da ki, aptekdə satıcı işləyirəm. Həmin şəxsənin yalan deyib demədiyi necə məlum olacaq? Birinci sualım budur. İkinci sualım İbrahim müəllimə. Deməli bu banklarla bağlı güzəşt insanlar çox maraqlandırır. Çünki banklardan kredit götürən zaman ödəniş ayın ilk 10 günlüyü üçün nəzərə tutulub. Artıq aprelin ikisidir. Yəni, hər hansı bir güzəş varmı? Yəni, buna bağlı hər hansı bir təklifə hökumətə təqdim olunubmu? Çox sağ olun. Çox sağ olun sualınıza görə. Deməli, karantin rejiminin tələblərinə əsasən vətəndaşlara zaruri olan hallarda evdən çıxmağa icazə verilir. Bu, yəni ərzaq məhsulunun alınması məqsədi ilə, dərman preparatlarının alınması məqsədi ilə, məişət tullantılarının atılması məqsədi ilə və ya həyatı üçün təhlükə yarandıqda. Bəli, vətəndaşların deməli verdikləri çıxmaqlarının səbəblərini düzgün izah etməsi üçün və buna əməl etmələri üçün demək olar ki, bu məsələlər artıq həllini tapmışdır. Vətəndaşların küçələrdə hərəkəti qısa bir zamanda elektron cihazlar vasitəsilə tənzimlənəcəkdir. Yəni, bu məsələ bunun barəsində geniş açıqlama veriləcəkdir bu qısa müddət ərzində. Vətəndaşlar, onu deyə bilərəm ki, vətəndaşlar evdən çıxmamışdan qabaq müəyyən bir nömrəyə SMS və ya zəng etməklə evdən çıxmalarının səbəblərini izah edəcəklər və onlara icazə veriləcəkdir. Həmin vətəndaşa şəhər ərazisində polis naryatları yaxınlaşdıqda vətəndaş şəxsiyyət vəsiqəsini təqdim etməlidir və həmin şəxsiyyət vəsiqəsinə əsasən polis naryatlarında olan planşetlər vasitəsilə həmin vətəndaşa icazə verilib-verilməməsi aydınlaşdırılacaqdır. Əgər vətəndaş Yasamal rayonunda deyək ki,
bir marketə çıxmaq məqsədi ilə icazə almışdırsa və həmin vətəndaş Xətai rayonu ərazisində, Səbai rayonu ərazisində aşkarlanmışdırsa, bu artıq karantin rejimi tədbirlər qaydalarının pozulması kimi qiymətləndiriləcəkdir. Mən əlavə eləmək istəyirəm, Əziz müəllimin dediyinə, bu icazələrlə bağlı, bununla bağlı yəni ki, bir sənəd hazırlanır, yəqin ki, yaxın saatlarda, yəni ki, bu sənəd yəqin ki, elan olunacaq, orada detallı şəkildə, çox detallı şəkildə, ikili yozulması mümkün olmayan şəkildə göstərilir ki, icazələr necə olacaq, necə həyata keçiriləcək və buna nəzarət də necə olacaq. Həmin sənəd, yenə yəni qeyd etdiyim kimi, hələ təsdiq olmayıb, Əziz müəllim bunun bəzi detallarını dedi, amma bu sistem, bu mexanizm hələ təsdiq olunmayıb, yəni ki, işləmə mərhələsindədir və son mərhələdir, yəqin ki, yaxın saatlarda ola bilər ki, bu təsdiqlənsin. Qaldı ki, kreditlərlə bağlı, bəli, belə yəni ki, müraciətlər çoxdur. Bildiyiniz kimi, Prezident İlham Əliyevin yaranmış situasiyada iqtisadi və təhlükəsizliklə bağlı insanların sərəncamı var, bunun təmin olunması ilə bağlı iqtisadi ziyanın əhaliyə dəyən olunan mənfi təsirlərin minimallaşdırılması yaxud neytrallaşdırılması ilə bağlı prezidentin sərəncamı var. Həmin sərəncamla Nazirlər Kabinetinə tapşırıq verilib ki, bu məsələlər həll olunsun və Nazirlər Kabinetində də Başnazirin göstərişi ilə, sərəncamı ilə 4 işçi qrupu yaradılıb. Bu işçi qrupun artıq ilkin nəticələrlə bağlı çıxışları olub. İqtisadiyyat Naziri Mikayıl Cabbarov prezidentə indiyə qədər görülmüş işlərlə bağlı hesabat verib və siz də xatırlayırsınız və seyr də etdiniz, oxuduz ki, prezident tələsdirdi ki, mümkün qədər bu məsələlər sürətli həyata keçirilsin ki, bu həftə ərzində ödəmələr başlansın. Yəni, prezidentin belə bir tapşırığı var. Amma bilirsiniz ki, bütün bunlar çox ciddi məqamlardır. Biz krediti olanların, müştərilərin deməli, vəziyyətini yaxşılaşdırarkən banka əmanətə pul qoymuş adamların və bankların özlərinin vəziyyətini pisləşdirməməliyik. Ona görə ki, burada bir zəncir var. Adamlar banka əmanətlərini qoyublar, oradan faiz alırlar. Bank da bu əmanətləri kredit alanlara verib, ondan faiz alıb depoziti olanlara, yəni əmanəti olanlara verir. Ona görə də bu zəncirdə heç kim deməli, əziyyət çəkməsin və bank müflisləşməsin. Buna görə də bütün bu məsələlər çox ciddi hesablamalara sökənməlidir. Amma bununla belə siz deyə qaldırdığınız məsələ də, yəni banka krediti olanlar da, banklar da və deməli, bu situasiyada ziyana məruz qalmış, itkiyə məruz qalmış sektorlarda öz deməli, kompensasiyalarını alacaqlar və bu çox yaxın günlərdə artıq rəsmi şəkildə elan olunacaq. Yəni ki, demək olar ki, bu son mərhələdədir. Buyurun. Buyurun siz, buyurun. Günal Şadqızı, APO İnformasiya Agentliyi. Mən öyrənmək istəyirdim bizim sahəyə aid, yəni bu günlərdə jurnalistlərin fəaliyyəti necə tənzimlənəcək? Bu günlərdə jurnalistlərin fəaliyyəti belə tənzimlənəcək ki, jurnalistlərin fəaliyyətində bir məhdudiyyət yoxdur. Kütləvi informasiya vasitələri öz fəaliyyətlərini davam etdirəcəklər. Ona görə ki, informasiyanın alınması, ötürülməsi bu strateji bir fəaliyyət sahəsidir. Çox mühüm bir məsələdir. Amma jurnalistlər də rayonlar və şəhərlər arası hərəkətlərə qoyulmuş qadağalara əməl etməlidirlər. Yəni, əgər jurnalist Bakıda fəaliyyət göstərirsə, o Bakı şəhəri, Sumqayıt şəhəri və Abşeron sərhədləri, rayonunun sərhədləri daxilində hərəkət azadlığı var, burada çalışa bilər, amma bu Bakı və Sumqayıt şəhəri və Abşeron rayonunun hüdudlarını keçib başqa ərazilərə gedə bilməz. Eləcə də, məsələn, Gəncədə fəaliyyət göstərən jurnalist də Bakıya gələ bilməz və yaxud başqa bir rayona gedə bilməz. Amma yerdə qalan məsələlərdə fəaliyyət sərbəstdir.
CBC Telekanalı Ülviyə Sabirqızı, elə mən də həmkarımın fikrini davam etdirmək istəyirdim ki, polis əməkdaşları jurnalistlərə də yaxınlaşırlar, iş yerinə arayış tələb edirlər. Biz iş vəsiqəmizi göstərsək də deyirlər ki, yox, hökmən arayış olmalıdır. Yəni, həm də maşını olan əməkdaşlarımızdan arayış tələb edirlər. Bu məsələlər media nümayəndələri arasında necə tənzimlənir, onu aydınlıq gətirərdiniz. Çox sağ olun. Ümumiyyətlə, karantin rejimi qaydalarına əsasən, nəinki jurnalistlər, hər bir vətəndaş küçəyə çıxarkən üzərində onun şəxsiyyətini təsdiq edən sənəd olmalıdır. Həmçinin işlədiyi idarə, təşkilat, müəssisənin xidməti vəsiqəsi və yaxud arayışı olmalıdır. Belə halda, deməli, fəaliyyətinə icazə verilmiş idarə, təşkilat, müəssisələrdə çalışanlar sərbəst polis postlarından və polis naryatlarından keçə bilərlər. Jurnalistlər də polis naryatları onlara yaxınlaşdıqda şəxsiyyət vəsiqəsindən əlavə xidmət etdiyi, işlədiyi yerin vəsiqəsini göstərmək və yaxud vəsiqə yoxdursa, həmin yerdə işləmək barədə arayışı təqdim etməklə sərbəst hərəkət edə bilərlər. Təşəkkür edirəm. Sevinç Vagif qızı, APA İnformasiya Agentliyi, APA TV. İbrahim əlim, artıq karantin rejimi başlayandan və xüsusi karantin rejimi tətbiq olunandan Daxili İşlər Nazirliyinin rəsmiləri də başda olmaq şərti ilə reytlər keçirilir. Və bu reytlərdə vətəndaşlara sual verilir ki, niyə maskasız, əlcəksiz gəzirsiniz? Üzərində maskası olan vətəndaşlar məsuliyyətsizlik nümayiş etdirərək hətta ciblərindən çıxardırlar ki, yoxdur. Amma bugünə qədər də vəziyyətin bu qədər narahatçılıq doğurduğu bir məqamda belə maska və spirt problemi hələ də həll olunmamış qalır. Son 3 gündə spirt problemi qismən həll olunsa da şəhərin istənilən nöqtəsində jurnalistliyindən asılı, statusundan asılı olmayaraq heç bir vətəndaşa maska bir ədəddən artıq ya satılmır, ya ümumiyyətlə satılmır. Mən çox xahiş edirəm bu məsələyə kim cavab vermək istəyirsə cavab versin, çünki bu hamımızda narahatçılıq doğurur və bir maskanın istifadə müddəti, Yaqut xanım, əgər 2 saatdırsa, biz gün ərzində neçə maska dəyişməliyik ki, həm özümüzü, həm əzizlərimizi, həm kollegalarımızı, həm də sizləri qoruyaq? Təşəkkür edirəm. Mən cavab verəcəm bu suala. Bilirsiniz ki, yəni pandemiya, artıq pandemiya, yəni ki, bu planlaşdırılmış bir aksiya deyil. Yəni, əgər hökuməti qışa hazırlığa görə qınamaq olar. Ona görə ki, qış hər il gəlir. Amma pandemiya hər il gəlmir. Yəni, bunu heç kim proqnozlaşdıra bilməzdir. Buna hazırlaşmaq özü bir qədər, yəni ki, fantastik bir düşüncə olardı. İkincisi, həyatın qanunu var, iqtisadiyyatın da qanunu var. Bir şeyə tələbat kütləvi, qlobal miqyasda, kütləvi şəkildə artırsa, o məhsul qıt-qıt məhsula dönür. Yəni ki, bu sayda bir qıtlıq əmələ gəlir. Biz bir neçə dəfə bu məsələ ilə bağlı danışmışıq ki, bəli, tələb gözlənilməz şəkildə dəfələrlə, 100 dəfələrlə artdığına görə, bunun istihsal təklif bu tələbi ödəməyə çatdıra bilmir. Hətta xarici ölkələrdə, bütün ölkələrdə dediyiniz məhsullarla bağlı qıtlıq var və istihsal hətta 24 saat işləsə də bu tələbatı ödəməyə çətinlik çəkir. Bütün bunlar bunun obyektiv tərəfləri. Amma deməli, bir müddət bundan əvvəl dövlət orqanları yerdə maska istihsalını və bu dezinfeksiya məhsullarını, istihsalını yerində, yəni ki, yerli istihsalı təşkil etmək üçün tədbirlər görüblər və belə şirkətlərə dövlət dəstəyini ifadə edib, xam malın idxalından rüsumları ləğv etməklə, əlavə dəyər vergisini ləğv etməklə, hətta güzəşli kreditlər təklif etməklə və bütün şərait bunun üçün yaradılıb ki, bu maskaların və spirt dediyiniz və antiseptik, yəni ki, gel və s. məhsulların yerli istihsalı təşkil olunsun. Bu sahədə irəliləyiş var. Biliriz ki, istihsal prosesidir. Bu istihsal prosesinin dəqiq gününü və saatını demək həmişə mümkün deyil. Amma məsələn, mən sizə deyə bilərəm ki,
spirt məhsulları Azərbaycanda istehsal olunur, onun qablaşdırılması ilə bağlı problem vardı ki, bu sprey qurğuları ilə təmin olunsun və kiçik qablarda qablaşdırılsın. Bu məsələ relsə qoyulub, amma proses hələ davam edir. Siz özü də dediniz ki, nisbətən həll olub, amma tələbat da böyükdür və istihsalın artırılması üçün də bugün işlər görülür. Maskalarla bağlı. Biz məlumat vermişdik ki, Azərbaycanda Sumqayıtda maskaların istihsalına başlanılıb. Bu proses bugün, yəni ki, İqtisadiyyat Naziri də elan etdi ki, aprelin birinci həftəsində yəqin ki, gözlənilir ki, bu proses başa çatacaq. Avadanlıqların böyük hissəsi quraşdırılıb, avadanlıqların quraşdırılması prosesi davam edir. Dünən gecə Azərbaycana bu maskaların istihsalı üçün zəruri olan xam mal gətirilib, təyyarə ilə gətirilib. Bütün bunlar haqqında əlavə məlumatlar veriləcək və tezliklə, tez bir müddətdə mən gününü və saatını deyə bilmərəm. Amma iki qatlı, üç qatlı mənə deyilənə görə indi mütəxəssislər düzəldərlər. Bakterioloji, nano və cərrahiyyə maskalarının istihsalına başlanacaq və bu, bugün olan təhlükədən insanları qoruya biləcək. Bir daha təkrarlayıram ki, maskaların istihsalı ilk deməli, dövrdə 70 min, gündə 80 min istihsal gücü ilə bu istihsal xətti işə düşəcək və onun maksimal istihsal gücü gündə 200 min maskadır. Amma paralel olaraq bəlli bir sayda idxal da olunur. Bilirsiniz ki, bunu satmırlar. Başqa ölkələr bunun ixracına qadağa qoyublar. İkincisi, çox mühüm bir məsələ. Məsələn, dedik ki, bu gecə, ötən gecə xam mal, yəni maskanın istehsalı üçün zəruri olan xam malın bir hissəsi Bakıya gətirilib. Bu xam malı da satmırlar. Bu çox bahalı, artıq tələbat artdığına görə dünyada buna qiyməti də artıb və hətta istənilən qiyməti ödəməyə hazır olduğunuzda belə bu xammalı sizə satmaqdan imtina edirlər. Amma bizim iş adamlarımız, dövlətimizin rəhbərliyi özlərinin imkanlarından, əlaqələrindən, nüfuzundan dünyadakı istifadə edərək bu xammalın, bu materialların, avadanlıqların ölkəyə gətirilməsini təmin edirlər. Bu məsələ yaxın günlərdə demirəm 100% həllini tapacaq, amma xeyli yüngülləşəcək. Bir dəqiqə üzr istəyirəm, sizin nəsə əlavə Əlavə onu demək istəyirəm ki, yəni hər kəs bilsin ki, hamıdan çox bu məsələ bizi narahat edir, şəxsən məni çox narahat edir və mən səbirsizliklə artıq Azərbaycanda istehsal olunan qoruyucu vasitələri gözləyirəm. Xüsusən qeyd etmək istəyirəm, çünki mən bilirəm ki, sosial şəbəkələrdə də müzakirə olunur. İbrahim mənim çox gözəl vurğuladı, yəni baxın, Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən hal-hazırda mərkəzləşdirilmiş bir vəziyyətdə qoruyucu vasitələrin paylaşdırılması həyata keçirilir. Bu sadəcə bizim istəyimizlə həyata keçirilə biləcək bir proses deyil. Biz bugünkü gündə istəsək də belə istədiyimiz qədər qoruyucu vasitələri ala bilmirik. Biz hər gün telekonferans vasitəsilə Ümumdünya Səhiyyə Təşkilatı və hətta başqa beynəlxalq təşkilatlarla bu məsələlər üzərində fikir mübadiləsi aparılıq və onlardan da bu vəsaitləri istəyirik. Qoruyucu vasitələrin Azərbaycana gətirilməsi üzərində çalışırıq. Yəni bilməyinizi istəyirik ki, bu məsələ bizim birinci prioritet məsələmizdir. Vaxtınız xeyir olsun. Arbit Rizyasının əməkdaşı Gündüz Vaqifoğlu. Üç sualım var. İlk sualım İbrahim Əmsizlədir. Ümumiyyətlə, baxırıq ki, çox təəssüflər olsun ki, vətəndaşlarımızın əksəriyyəti qoyulan qadağalara məhəl qoymur, yenə küçələrə çıxır və müəyyən bəhanələr gətirir. Əgər belə davam eləyərsə, fövqəladə vəziyyət elan oluna bilərmi, yoxsa yox? Bir neçə dəfə bu məsələ yəni ki, qalxıb, yəni ki, suallar olub. Bəli, dövlət başçımızın dediyi kimi, əgər zərurət olarsa, vəziyyət nəzarətdən daha çox gərginləşərsə, mürəkkəbləşərsə, fövqəladə vəziyyət istisna olunmur. Amma bugünkü vəziyyət, bugün yoluxmanın sürəti artır, arealı artır. Artıq bizim, demək olar ki, əksər rayonlarımızda, hətta kəndlərdə, yoluxma halları var, xəstələr var.
Yəni ki, artıq Bakı ilə məhdudlaşmır bu. Amma bununla belə bizim səhiyyəmiz də, bizim yəni ki, daxili işlər orqanlarımızda vəziyyəti nəzarətdə saxlayırlar. Amma bununla belə rəqəmlər göstərir ki, yoluxmanın sürəti, müalicənin, sağalmanın sürətini dəfələrlə üstələyir. Bugünkü bizim xəstələrin sayı 393, üstəgəl 41, yəni ki, elan etdik. Sağalma isə 26-dır. Yəni ki, bu disproporsiya artır. Sağalma ilə yoluxmanın sürəti arasında fərq artır. Bu, pis tendensiyadır. Biz deyilmir ki, bu artıq biz vəziyyət nəzarətdən çıxıb. Amma istiqamətin məntiqi onu göstərir ki, bu tendensiya davam edərsə, deməli, vəziyyət daha da mürəkkəbləşə bilər. Əgər ora gedib çıxarsa, təbii ki, fövqəladə vəziyyətin elan olunması da istisna olunmur və onu da qeyd edeyim ki, dövlət, operativ qərargah ən müxtəlif variantlarda hansı qərarlar qəbul edəcəyi və sabah nə edəcəyi ilə bağlı bütün planlara malikdir və əgər ehtiyac olarsa, bu tətbiq olunacaq. Amma arzu olunandır ki, ehtiyac olmasın buna. İkinci sualım Vüsal müəllimədir. Vüsal müəllim, ötən gün artıq bildiyimiz kimi, yəni metronun dayandırıldığı, yəni istifadəsinin dayandırıldığı günün birinci günü idi və bundan bağlı ekspres avtobuslar xəttə çıxarıldı və səhər saatlarında müəyyən sıxlıq yaşandı və biz bu çəkiliş apardığımız müddətdə də bunun şahidi olduq. Lakin xəttə yenə əlavə marşrutlar buraxıldı. Vətəndaşlarımız isə yenə də tələblərə riayət eləmədi. Sıxlıq avtobusların içərisində iki oturacaqda, yəni skamyada əyləşmək və yenə də asılı vəziyyətdə getmək sürücülərin təkidinə baxmayaraq, deyilənlərə riayət eləməyərək bu şəkildə yollarına davam eləmək istədilər. Əgər belə davam eləyərsə, hansı ki biz deyirik ki, metro bağlanıb və ayın 20-sinə qədər belə vəziyyət yaşanarsa, ciddi biz hansı ciddi nəzarətdən danışa bilərik və nələr olunacaq yəni gələcəkdə? Xəzər televiziyasından xəbərlərdən Elmar Həbibli, biz də müşahidə apardıq. Xüsusilə səhər saatlarında, səhər saat 6, 7, 8-də bu sıxlıq müşahidə edilir. Yəni bu da o qənaətə gəlməyə əsas verir ki, insanlar bu saatda təbii olaraq gəzməyə getmirlər. Də bunlar, biz də sorğu da apardıq, bunlar hər hansı bir ya əczaçıdırlar və yaxud həkimdirlər və yaxud çörək səhlərində işləyirlər. Yəni insanlar həmin saatda gəzməyə çıxmırlar və avtobusların içində sıxlıq müşahidə edilir. Xüsusilə müntəzəm marşrut xəttlərində, yəni ekspreslərdə deyil. Ayın 31-i tarixində metroda 66 min, deməli, 31 tarixində metroda 66553 nəfər sərnişin səyahət edib metroda. Ayın 1-i bayaq mənə məlumatlar gəldi. Ayın 1-i ancaq ekspres xətlərlə 68080 nəfər daşınıb. Bunlar hər biri dataya əsasıdır. Deməli, buradan da göründüyü kimi əlavə 5000-ə yaxın sərnişin daşınıb. Yəni, metronun bu günləri bu vəziyyətdəki daşımalarına Bakı Nəqliyyat Agentliyi tərəfindən hesablanmış nəqliyyat xətləri və ekspres xətlər bu tələbatı ödəyir. Geri sizin o marşrut xətlərində sıxlıqlarla əlaqədar məsələyə gəldikdə, aydın məsələdir ki, indi bu, bilirsiniz necə? Mən bayaqları xanımın, biz burada bir yenə deyirəm, hökumətin nümayəndələri və əsas məqsədimiz vətəndaşa qulluq etməkdir. Bu nəqliyyat vasitələri, avtobus nəqliyyat vasitələri yolla hərəkət edir. Yolla hərəkət etdiyi üçün nəqliyyat sıxlıqları olur. Mən sizə faktiki bəzi məqamları deyim. Deməli, Heydər Əliyev prospekti ilə 19 mart tarixində 36714 nəqliyyat vasitəsi hərəkət edibsə, 30 martda 21000-ə, 10000 ancaq azalıb. Tbilisi prospektində, deməli, 30 martda 18000, 23000, 19 martda hərəkət olunubsa, 31 martda 18000 azalıb. Bu, ən azı beynəlxalq standartlarda da və digər ölkələrdə tətbiq olunan karantin rejimlərinə vətəndaşlarımızın məsuliyyətli yanaşmasında bu ən azı 60-70% azalmalıdır. Faktiki bu göstəricilər deyil, avtobuslar yolla hərəkət edir. Və bütün şəhərdə kiminsə haradasa dayanıb avtobusların hərəkətində ciddi problem yaranır. Bəzi qurumlar var ki, bəzi qurumlardan da, buradan da müraciət etmək istəyirəm, yol işləri görüldüyü zaman və infrastruktur işləri görüldüyü zaman, xüsusən bu bugünkü günlərdə bizlə çox ciddi şəkildə koordinasiya etməlidirlər. O məsələ də var.
İndi gəlsin sonra, avtobus daşı bu günləri ancaq səhər sıx vaxtlarında bəli olur. O da ki, bu günləri baxacaqsınız, bir gün sonra daha az olacaq. Çünki əhalinin bəziləri hətta metroya gəlir. Biz metrodan çıxışlarda belə dəmir, belə deyə, hasarcıqlar eləmişik ki, əhali onun arası ilə keçib avtobuslara otursun. Bu da olunmur. Dünənləri biz özümüz avtobusun qapısını bağlayırdı ki, 10-10-15-15 geçsin. Amma bu da var ki, fakt olaraq, axı, avtobusların sayı 2000. Normalda bu avtobus 100 nəfər daşıyırdısa, bir dəfəyə 80 nəfər daşıyırdısa, indi bunun yarısının da azaldığında bu deməkdir ki, bizə 3 qat, 4 qat avtobus lazımdır. Bu dünyanın heç bir nəqliyyat sistemində tətbiq oluna bilməz. Götürün son zamanlar Türkiyəni və yaxud da yaxın qonşuları, görün nəqliyyatda hansı sıxlıqlar, necə, adi belə saat, pik saatlardan əlavə olaraq da normal daşımalarda necə sıxlıqlar olur. Amma bizim hökumətin ictimai nəqliyyata vaxtında və tədbirli görülən investisiyalar və qurulan düzgün infrastruktur nəticəsində bu günləri biz normal iş saatlarında onu görmürük. Pik saatlarda olur, yenə də metroların yanında əhalinin məlumatlandırılmasının, marifləndirilməsinin biraz qismən tam olmamasından gəlirlər ora. Bir də əhaliyə də və sərnişinlərimizdə də səslənirəm ki, biraz indiki məsuliyyət sırf karantin rejimi məsuliyyətindən getmir. Gündəlik davranışlarımızı dəyişdirməliyik. Bu koronavirus epidemiyası dünyada bütün davranışları dəyişdirəcək. Bizdə də davranışlar dəyişməlidir. Artıq günümüzü, vaxtımızı hesablamalıyıq. Mənə gələri bir gün bu avtobus xətti ilə gedirəmsə, mən zəhmət çəkib həmən avtobusda məşğul olan təşkilat kimdirsə və ya ondan sosial mediasını izləməliyəm. Bilməliyəm ki, hansı marşrut xətti haçan dəyişdi, hara dəyişdi, hansı istiqamətlər açılıb. Bakıkart məsələsinə gəlincə, bilirsiniz ki, Bakıkartların bir çoxu metrolarda, vestibüllərdə idi. Çünki həm təhlükəsizlik cəhətdən, həm də bunun daimi infrastruktur çatışmaması, yəni elektrik məsələlərinə görə daimi işləməli idi. İndi müəyyən yerdə artıq metrolar bağlayıb, bunlar artıq dayanacaqlarda dolum eləyirlər və bəzi yerlərdə biz postlar da qoymuşuq. Burada da vətəndaş yanaşması dəyişməlidir. Yəni, və burada sizin də böyük rolunuz var. Yanaşma necə? Siz bilirsiniz, əgərləri sizdə xüsusi icazə, işləmə icazəsi varsa, deməli, bir dəfəli o həmən ödəniş kartına, o gediş haqlarınıza uyğun olaraq ödəniş eləyəsiniz ki, orada əlavə, belə deyək, növbə olmasın, əlavə toxunuş olmasın və əlaqlar. Digər məsələdə sizin dediyiniz məsələ bir daha qayıdıram, mövzu normal xətlərdən, ekspres xətlərdən getmir. 2-3 əlavə artırmalar olur. Amma bilirsiniz necə? Çəkiliş gedəndə və ümumiyyətlə bizim özümüz də kameralarla baxırıq. Bu iş necə qurulub? Sistem hər bir xaba və hər bir xətdə kuratorlar var. Bu kuratorlar nəqliyyat intellektual ödətmə mərkəzindən birbaşa bağlıdırlar. Harada sıxlıq varsa, çünki biz məsələn M1 marşrut xəttini dəyişdirdikdə ani olur ki, bəzi marşrutu dəyişdirir, çünki getdiyi yolda sıxlıq olur, digər tərəfdə vətəndaş gözləyir. Dəyişdirdi, orayla koordinasiyalı işləyirik. Biz görürük ki, məsələn, qara-qara evdə sıxlıq varsa, ora avtobusla gedib çatmağı 5-6 dəqiqə, 10 dəqiqə vaxt alır. Bu arada orada sıxlıq ola bilər. Vətəndaşların gündəli sərnişin daşımadakı davranışları dəyişib artıq. Qara-qara evdən inşaatçılara getmək istəyən adam artıq normal marşrutunu istifadə etmək istəmir. O gəlir Koroğluya, deyir, mənə Koroğludan daha rahatdır ekspres xətlə getmək. Amma ekspres xətlər metro istifadəçilər üçün əsasən açılmışdır və fəaliyyət göstərir. Düzdür, biz bunları tələbatları analiz edərək və gündəli rəqəmləri analiz edərək böyük bir nəqliyyat qrupası olaraq işləyirik və bugün əlavə yenə də ehtiyat avtobuslar verilib. Çünki mən bayaq da qeyd etdiyim kimi, bu avtobuslar hər gün işə çıxırsa, bunlar istər əyləc sistemi, istər havalandırma sistemi, istər digər zərri fast moving part dediyim hissələri hər biri yerində olmalıdır ki, hər hansı bir qəza olmasın. Və bu dövrdən sonra biz ictimai nəqliyyatı, yəni koronavirus epidemiyasının bitdiyi yaxın, ümidvaram ki, yaxın zamanlarda bitdikdən sonra biz ictimai nəqliyyatı ayaqda saxlayıb davam etməliyik. Ona görə biz sərnişinlərin bu günləri Xətaydan, bax, belə deyək, İçəri Şəhər metrosuna getmək istəyirəm, səbəb nədir deyə onun istəyinə görə bu günləri nəqliyyat qurulmur. Nəqliyyat bu günləri karantin rejiminə görə qurulur və bir daha deyirəm sizə, biz silahsız müharibə dövründə yaşayırıq.
Spes televiziyası Bətirə Nəbiyeva. Mənim sualım Yaqut xanım olacaq. Yaqut xanım, regionlardan da dediniz ki, yoluxma halları artıq var. Hansı regionumuzda daha çox bu fakt qeydə alınıb? Bir də ölkə üzrə, səhv eləmirəmsə, 30 min dediniz ki, testdən keçirilib. Ümumilikdə bütün ölkə əhalisinin testdən keçirilməsi üçün hazırlıq görülürmü və nə vaxtda bu nəzərdə tutulur? Birincisi, mən bu region söhbətini deyəndə xüsusən vurğuladım. Bütün regionlarda bu xəstəliyin artıq qeydə alınması var. Bütün regionlarda. Hansısa regionda daha çox, hansısa daha az demək mümkün deyil və doğru olmaz. Testlərə gəldikdə biz gördüyümüz işlərin hamısını nəyəsə əsaslandıraraq, elmə əsaslandıraraq görməliyik. Bugünkü gündə Ümumdünya Səhiyyə Təşkilatının testlərin aparılmasına dair xüsusi bir sənədi var və o daimi yenilənir. O sənəddə xüsusən qeyd olunur ki, testlər aparılmalıdır klinik ki simptomları olan şəxslərdə və onların yaxın təmasları hətta test qeyd olunmur, orada karantin qeyd olunur. Amma biz bunu da nəzərə alaraq yaxın təmaslarda testləri aparırıq. Yəni, hansısa bir ölkənin, bütün əhalisinin və xüsusən də PCR metodu ilə test olunması heç bir hələ ki elmi əsasları yoxdur və heç bir rəhbərlərdə, tövsiyələrdə belə bir şey qeyd olunmur. Amma yenə də qeyd edirəm, biz bacardığımız qədər çalışırıq kliniki simptomları olanları və bir də onlarla təmasda olan insanları əhatə eləyib test eləyək. Burada fürsət düşmüşkən sizin sualınızdan çıxış olaraq bir şey qeyd eləmək istəyirəm. Təmaslılarda ciddi problemlər yaşayırıq. Nəyə görə biz deyirik oturun evdə? Bir nəfər xəstə çıxır və onun son 4-5 gün ərzində keçdiyi yolu biz analiz etdiyimiz zaman nə bilim, onlarla təmaslaşqarlayırıq. Yəni, bizim vətəndaşlarımız yanvar ayın 30-undan bugünə biz hər gün bu barədə danışırıq, amma bugünkü gündə də biz aşkarlayırıq ki, bir nəfər bir rayondan, o biri rayona, bir idarədən, bu birisi idarəyə, yəni bir pozitiv ətrafına 20, 30, 40, 50 nəfər təmaslı yığır. Biz bugünkü gündə sizə müraciət etmək məqsədimiz budur ki, bu sayıları biz azaldaq bacardığımız qədər. Çox sağ olun. Hamınıza təşəkkür edirik, minnətdarıq iştirak etdiyinizə görə.